Keçən həftə Mahsun Qırmızı Gülün evlənəcəyi xəbərini yazdıq. Bu həftə isə reallaşan toydan kadrları ekranlara gətiririk. Beləliklə, növbə xarici şou arenalarda baş verən xəbərlərdədir. Nəhayət ki, müğənni Murad Boz'un sevgilisinin kimliyi məlum oldu. Belə ki, Kardeşim Benim filminin baş rol qəhrəmanları Murad Boz və Aslı Ənvər bir müddət haqlarında gəzən sevgi dedikodlarını təsdiqləyiblər. Onlar birgə fotolarını Instagram profillərində paylaşıblar. Murad Boz Instagramda indiyə qədər heç kəsi izləmədiyi halda artıq Aslını təqib etməyə başlayıb. O, bununla aktrisanın həyatındakı yerini göstərib. Bundan əlavə, Murad sevgililər günündə Aslıya hədiyə aldığı ürək formasında olan şarların şəklini paylaşaraq qız fanatlarını da qısqandırıb. Qeyd edək ki, ikilinin filmin çəkilişləri və qala gecələrində səmimi davranışları gözdə yayınmayıb. Xatırladaq ki, Aslı Ənvər 6 ay öncə 3 ildir evli olduğu həmkarı Birkan Sokulludan boşanıb. Bir neçə gün öncə müğənni və rejissor Mahsun Qırmızıgülün toyu olub. Amerika Birləşmiş Ştatlarında vəkil sevgilisi Ecə Bina ilə nikah masasına oturan Mahsunun toyunda sadəcə 25-30 nəfər iştirak edib. Binayın qohumlarının əksəriyyəti Los Angeles-da yaşadığı üçün toy orada keçirilib. Mərasimə Mahsunun Los Angeles-da kinematografiya üzrə təhsil alan oğlu Mahmud da qatılıb. İmzalar atıldıqdan sonra sənətçi ayağa qalxaraq gəlininin alnından öpüb. Cütlük Türkiyənin Los Angeles-dakı səfirliyi də baş tutan nikah mərasimindən sonra dəvətlilərə qonaqlıq verib. Grammy musiqi mükafatının təqdimat mərasimində müğənni Rihanna mahnı oxuya bilməyib. 27 yaşlı ulduz Los Angeles-da şounun baş tutduğu məkana gəlsə də, qırmızı xalça üzərinə çıxmayıb. Belə ki, həkimlər ifaçının bronxit olduğuna əsas gətirərək onun oxumasını qadağan ediblər. Həkimlərin dediyinə görə, Barbadoslu müğənni bir müddət səsini qorumalı və istirahat etməlidir. Bundan kədərlənən Rihanna sosial şəbəkədə fanatlarından üzr istəyib. 53 yaşlı aktyor Tom Cruise BAFTA mükafatlandırma mərasiminə qatılıb. Hollywood ulduzu yeni görünüşü ilə hər kəsi təəccübləndirib. Mimikaları itən Tom Cruise'un çətinliklə gülməsi diqqətdən yayınmayıb. Aktyorun yaxınları onun uğursuz plastik əməliyyat keçirdiyini bildiriblər. Xatırladaq ki, Tom Cruise bir müddət əvvəl öz açıqlamasında heç vaxt plastik əməliyyat etdirməyəcəyini bildirmişdi.